Salam edeyim. Mən Göyçay sakini Süleymanov Səxavət Tahiroğlu, Göyçay rayon Xəritli kənd sakiniyəm. Mənim torpağımı bələdiyyə satıb qonşu kənd cəmaatından bir nəfərə. Mən boşaldılmasını məhkəməyə vermişəm. Boşaldılmasını təmin ediblər. Neçə vaxtı? Bir il, iki aydır bələdiyyə mənim yanımda fırlanır. Heç bir maraq cəzb eləmir onun üçün. Bu gün boşaldılmasını ayın 27-si gününə boşaldılmasını qoyublar. 26-cı günü təzədən bələdiyyə məni məhkəməyə verib, Şəki məhkəməsinə verib. Mənim sənədlərim də əlimdədir. Boşaldılması tələb olunan sənədlərimdir. Ərazi idarəsindən 16 saylıdan verilən 1 hektar 7 sotu. Bu mənim torpağımın şəhadətnaməsi. Bu məhkəmə qətnaməsi. Bu məhkəmə qətnaməsi. Bu ekspertiza rəyi, bu şəki inzibatını vafşi ləğv eləməsi, qərardatdan kasasiya şikayət verilə bilməz. Bələdiyyə hər işdən əli çıxandan sonra vətəndaş gedib yəqin ki, pulunu tələb eləyir. Bizim Göyçay rayon Xəritli kəndi bələdiyyəsi Yoldaşova Fəridə xanım kənd cəmaatını ağlar didərci günə salıb. Hamısı bax kənd cəmaatıdır. Hamısının bir problemi var. Veterandır, müharibə veterandır. Oğlu müharibə veterandır. Müharibə veterandır, kənd əhalisinin üzvüdür. Danışa bilərsiniz. Dəfələrlə prokurorluğa müraciət eləmişəm. Cənab prezidentə, Bakı prokurorluğu, baş prokurorluq verir Göyçay prokurorluğuna. Bir dəfə mənə çağırdılar. İkinci dəfə baxışsız. Dedilər ki, bələdiyyə heç bir bütün xidməti yoxlanılıb. Sizdən xahiş edirəm ki, 5 illik amma qanunsuzluq baş alıb gedir. Dəfələrlə icra başçısının qəbulunda olmuşam. Elə gəlib, heç baxmır. Bələdiyyəni çağırır bir kəlmə. Get bununla. Deyir, işi məhkəmədədir. Yaxşı, məhkəmədən mən çıxartmışam işimi. Gəlib çatıb öz əlimə. Ayın 27-si günü çıxarılmaq qərarı boşaldılma olmalıdır. Ayın 26-si gündə eyni proses dəfələrlə icra. Bu insan heç kimdən qorxmur. Bu insan deyir ki, məndə çəkilişlər var. Elektron sotun çəkilişləri var. Onu da verəcəm sizə. Görsədin ki, mənim yerim harada. Elektron sotun dəqiq yerini bilirəm. Orta köşkaldan elektron sot orada bir bastırdı, birin orada bastırdı. Vətəndaşə deyir ki, çıxat tullar. Vətəndaşlə mən qoydu üz-üzə, məhkəmələrdən mən hər bir şey hazır çıxıb ala bilmirəm. İndi bir səfər özü məhkəməyə verim. Çox sağ olun. Mən bu yoldaş kimi, mənim də məhkəmədə dişim, torpağımı bələdiyyə qonşu bir vətəndaşa satıb, hal-hazırda onun pay torpağı ola-ola gəlib burdan qeyri-qanunu çeyir. Mən o vətəndaşı çağırdım, vətəndaş dedi, mən pulumu verib torpaq almışam. Heç bir əsasa yoxdur, belə ki, onun burada ya torpağı yoxdur, ya mənim qız sot torpağımı alıb verib ona çıxara bilmirəm, ya da çıxarış ala bilmirəm. Mən kübrə pulundan, hər kübrədən hamısından mərhum olmuşam. İstifadə eləyə bilmirəm torpağımı. Bələdiyyə imkan vermir. Özüm müharibə veteranıyam, oğlum 1-ci Qarabağ, 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. Bizə cənab prezidentin göstərişi ilə hər bir veterana 50 sot torpaq verilməlidir. Lakin bizim əlimizdə olan 10 baş külfətə baxan torpağı bizim bələdiyyə alqı satqı eləyir. Verib ala bilmirik. İndi də imkan vermir ki, məhkəmədə məhkəmə qətnamə çıxarsın. Oradan yazır bura verir, buradan yazır ora verir. Çox çətin. İki dəfə cənab prezidentə müraciət eləmişəm. Korrupsiyaya qarşı mübarizə idarəsinə müraciət eləmişəm ki, 5 illik fəaliyyəti gəlsin, yoxlanılsın. Bu adam ancaq rüşvət xorluqla qatildir o. O qatildir. Mənim qardaşımı o burada sahədə hissləndirdi. O getdi səhər üçün infarkt keçirmiş adam idi. Rəhmətə getdi, ondan sonra qorxusundan gəldi, o uşağın yerin verdi. Əlavə çıxarış çıxartdı. 2020-yə çıxarışı vardı, 2018-ə çıxarış burada elektron çot gedib yeniləyib. 2018-in oktyabrını eləyib, halbuki elektron çot gedib burada. Aprel, may, iyun, iyul aylarında. 2018. Təzədən 2018. İkinci saxtakarlıqdır. Daşınmaz əmlakla ucar 16 saylı ərazi ərazi ilə 51 olublar. Bax belə torpaqları satırlar. Qardaşı qardaşla, kənd cəmaatı ilə üzvü. Mən döyüləm bir, o döyülü. Bir neçə adamlar var bu kənddə. Bax elə yaxın qohumlarına. İbrahimov, Adil Ehtibarov. 1 hektar 4 sotluq pay torpağım olub. 2020 mayın 17-sində müraciət eləmişəm. 2020 iyulun 17-si qətnamə olub. Bələdiyyənin də aktı burdadır. Yerin boşaldılmalıdır. Yəni,
nə vaxt getmişəm yanına, boyun qasırdı. İcranın da qəbulunda olmuşam. Yəni şəxsən təklif edib ki, get kişinin yerini təhvil ver də, boşa təhvil ver.